əcnəbilərlə ailə quran gənclərimiz var və yaxud da ki, elə öz millətimizin içərisində ailə qurub xaricə köçən, miqrasiya edən gənclərimiz var ki, yaşadığı ölkədə özümüzün ailə dəyərlərimizi yaşadır. Çox bununla bağlı videolar çıxır qarşıma. Milli bayramlarımızı yaşadır, ailədə gördüyü tərbiyəni öz övladlarına aşılayır. Həyat yoldaşı əcnəbi olan qızlarımız var ki, evin abu-havasından Azərbaycan ailəsi olduğunu düşünürsən, halbuki ailənin başçısı, adətən kişilərə ailənin başçısı deyirik, əcnəbidir. Yəni o əcnəbi məmləkətdə, əcnəbi ölkədə, əcnəbi kişi ilə ailə quran qızlarımız belə öz ənənələrimizi orada yaşatmağı bacarırlar. Bunun fonunda deyə bilərikmi ki, ailənin milli dəyərlərinin yaşadılmasındakı ən böyük yük qadınların çiyninə düşür? Nəinki ənənələrin yaşadılmasında, uşaq tərbiyəsində, ailənin yürüməsində hər bir, necə deyirlər, həssas nöqtə qadının üzərindədir. Qadın normaldırsa, qadın yaradıcıdırsa, qadın öz dəyərlərinə, öz ailəsinə sadiqdirsə, onu irəliyə doğru aparmaq istəyirsə, onda bəli, müvəffəqiyyət əldə eləmək olar, nailiyyət əldə eləmək olar, dediyiniz kimi. Bax, görürsünüz, bir yad ölkənin əcnəbi vətəndaşı ilə ailə quran, mənim də çox saylı çıxır elə videolar qarşıma və o qədər təqdir eləyirəm o videoları, o qədər təqdir eləyirəm. Yəni, bugün hər birimiz getdiyimiz, bir 3 günlüyünə də getdiyimiz xarici ölkədə öz vətənimiz olan Azərbaycanın bir hansısa dəyərini, hansısa milli dəyərini orada təbliğ eləyə biliriksə, nə xoş bizə. Nə xoşbəxt insanıq biz ki, biz orada bir mahnılarımızdan bir misra oxuyuruq, bir bənd oxuyuruq orada, şeirlərimizdən, hansısa bir mətbəx nümayişi göstəririksə orada, demək, nə xoş bizə ki, biz Azərbaycanlıyıq və Azərbaycanın bu gözəl dəyərlərini başqa yerlərdə də təbliğ eləyə bilirik. O da qalsın ki, bir əcnəbi ailəsində bir qadın o üstünlük deyil, o vətən sevgisidir, o ailə dəyərlərinə, Azərbaycan mədəniyyətinə, tarixinə bağlılıqdır ki, onu o evə daşıya bilir. Və belə qadınlar həm də əcnəbi olan həyat yoldaşının dəyərlərinə qarşı yaxşı münasibət göstərir, o dəyərləri də yaşatmağa çalışırlar. Əgər sən əcnəbi ilə ailə qurursansa, o evdə sən öz dəyərlərin kimi onun da dəyərlərinə dəyər verə bilmirsənsə, bu heç vaxt düz münasibətdə deyil və bununla irəliyə də gedə bilməzsə, tarazlıq qorunmalıdır, hər bir yerdə tarazlıq qorunmalıdır. Milli bayramlar hər iki dövlətin milli bayramları qeyd olunmalıdır. Ailə ilə bağlı ümumiyyətlə o tədbirlərdə və yaxud da ki, özəl günlərdə hər iki ölkənin, hər iki xalqın, millətin balansı qorunmalıdır deyə düşünürəm. Ötən günlərdə mən elə bir video ilə rastlaşmışdım. Əcnəbi vətəndaşla Azərbaycanlı qızlarımızdan biri ailə qurmuşdu. Demək, həm onların mətbəx nümunələrini hazırlanıb masa üzərinə düzülmüşdü, həm bizimki. Bax, o qız orada deyirdi ki, mənim hazırladığım Azərbaycan mətbəxi nümunələrinə, bax, bu yeməkləri mənim yoldaşım, mənim qohumlarım gəlirlər, deyir, çox bəyənirlər ki, nə gözəl sizin mətbəx nümunələriniz var. Bax, onların da mətbəxindən bu yeməkləri mən bəyənirəm, mənim qohumlarım gələndə daha çox bəyənirlər. Mən o qədər xoşum gəldi ki, yəni bütün bunlar həm də xalqlar arasında dostluğa, millətlər arasında dostluğa, sayğıya, bax, bugün görürsünüz, dünyada müharibədir, çox yerində müharibədir. Könlümüz sılır, müharibə görmüş bir xalq kimi ürəyimiz sıxılır, o uşaqları düşünürük, o vətəndaşları düşünürük. Axı, biz müharibənin bütün acılarını yaşamış bir xalqıq. Bax, bütün bu münasibətlər, görürsünüz, həm də dostluğa, sülhə yol açır. Odur ki, belə əslində, bax, görürsünüz, o videoların bizim qarşımıza çıxmasında da sosial resursların böyük xidməti var, sosial dünyanın, internet dünyasının böyük xidməti var. Ona görə də biz o pis videolarla, yəni o yaxşı olmayan videolarla yanaşı ki, biz onları hər birimiz rəy yazmaqla, ictimailəşdirməklə, tövsiyələr verməklə aradan qaldıra bilərik. Bax, belə videoların da olması yaxşıdır ki, görün, Azərbaycanı haralara qədər, hansı ölkələrdə, neçə milyonlarda insan seyr eləyir bizim mətbəximizlə, mədəniyyətimizlə, ailə dəyərlərimizlə. Məsələn, videolar var ki, bizim orada tam toy adətlərimiz danışılır ki, bax, Azərbaycanda toy belə başlayır, ən kiçik elçilikdən, xınayaxtıdan, toy mərasimlərimizə qədər. Hətta Azərbaycanın, düzdür, biz ona ifrat baxırıq, indi həqiqətən də elədir. Yəni, onu o əvvəlki formasından çox başqa formaya keçirmişik toy süfrələrimizi. O ifratlığı bir kənara qoysaq, bizim toylarımızdakı o zənginlik, bizim toylarımızdakı o rəqslər, milli rəqslər, yallılar, xüsusilə yallılarımız, mərasimlərin keçirilməsi, toy daxilində kiçik mərasimlərin keçirilməsi,
keçirilməsi, məsələn xına yaxtı mərasiminin o möhtəşəmlikdə keçirilməsi, bunu yəni videolarla dünyaya təbliğ olunması nəyə pisdir ki?